Bu Samet Dindir. Onun şəxsi biznesi var. O öz biznesini inkişaf etdirmək üçün gecə gündüz çalışır. Samettin hər şeyə nail olub. Onun bir böyük arzusu qalıb. O, Parisə getmək istəyir. Amma buna heç cür vaxt tapa bilmir. Bu bir arzu olaraq qalırdı. O, recreation turizm haqqında eşidənə dək. Samettin indi çox xoşbəxtdir. Çünki o öz arzusuna çox asan çatdı. Necə? Dinlə. Recreation turizmə zəng etməklə siz dünyanın istənilən ölkəsinə aviabiletlər, otellər, sanatoriyalar, transfer, rentekar xidmətləri, viza dəstəyi, sığorta və s. əldə edə bilərsiniz. Samettin öz arzusuna çatdı. Sən də öz arzularını reallaşdırmaq istəyirsənsə, Recreation Turizmə gəl. Ağıllı ol.